Bir gün sizin de başınıza gelebilir. Salam ustad. Salam. Bəh, bəh, bəh. Əhvalınız necədir? Çoxdan gözləyirsən? Yox, elə indi gəldim. Lahələrini gətirmisən də? Bəli, bəli ustad, hamısını gətirdim. Yaxşıdır, yaxşıdır, yaxşıdır. Bax, mən səni tərifləmişəm. Demişəm mənim yaxşı tələbəmdir. Nə layihə versə yenidir. Həm də dedim ki, o evlənmək istəyir. Həmkarlığı da çox yaxşıdır. Bu top, bu meydan. Daha özün bilirsən də. Ürəyim istəyən olsun, bir dənə dekorasiya hazırlayasın ki, yek olsun. Ustad, mən sizə söz verirəm, bütün varlığımla çalışacağım ki, siz peşman olmayasınız, əmin olun, narahat olmayın. Görüm də neyiniyirsən. Məhəmməd, bəli ustad. Gəl daha. Gəldim ustad. Sen orada ne istiyorsun? Romantik. Aha, buyur içeri. Salam. Necəsiz? Salam Muhammed. Necəsən? Ne var ne yok? O elindeki bu, nedir? Bu heç nə? De görün bu neydi? Bu güldü. Neydi? Geçen güldü. Ne işler görürsen filmlerdeki kimi. Bir tane gül götürüp gelip sinif kapısının arkasında dayanır. Siz niye sinife gitmemsiz? Biz hemşe kümaradan çıktık. Kaçtınız? Biz çok ağırlıyız. Sen ihtiyacımız yoktu. Ben iş aktarırdım. Ben biraz gezdim. Oo. Əslində iş kişinin cövhəridir. Xoşbəxt bir insan. Ustad, gec oldu, gedək. Doğru təzə bəy, gülü ona verə bilsən, bizi də mütləq toyuna dəvət eləyərsən. Gözləyirik. Sənə uğurlar. Mütləq gələrik. Həmid, Həmid. Cümə günü dağa gedək. Hara? Dağa. Oho, dağa. Həm də sən nə? Heç bilirsən nə var? Adam səndən dağa gedməkdən ötürü can verir. Bilmirəm. Onda gəlirsiniz. Neyiniyək? Cümə günü? Cümə yox, çox sonra. Aki, cümə günü futbol var. Mənim yadımdan çıxmışdı. Yaxşı, onda gəlin futbola, bizim evdə birlikdə baxaq, hə? Sizin evdə? Bir fikir deyil, ha. Amma mənim cümə günü bir işim də var. Nə qədər düşünürəmsə... IQ. Cümə günü dağa getməliydik. Yadımdan çıxmışdı. Sənə deyim ki, çox özür istəyirəm. Bütün bunlardan əlavə çox istəyirəm sənin yanımda olam. Sonra görüşürüz. Yaxşı, onda saxlayaq sonraya. Hə, bura bax. Sonra bir yerdə sözləşib. Hə, gedərik, çox hoş oldu. Soyuqlamayasan. Yaxşı, görüşərik. Hələlik. Salam. Salam. Necəsən? Sağ ol, sən necəsən? Dərsin qutardı? Hə, qutardı. Gedək. Bax, ustad Bəhramın bizi o qədər təriflədi ki, qarşı tərəfdə bizi nəzən elədisə müqavilə bağladı. Məlum, dişiniz yaxşıdır. Yalnız bir şey var. Nədir? Bilirsən, mən bu... İndiki müqaviləni bağladıq. Yalnız mənim fikrimi qarışdıran şey... Aha. Necəsənə deyim? Bağladığımız bu müqavilə mənim adımla bağlı oldu. Çünki sən yox idin. Eybi yoxdur. Eybi yoxdur? Yox, nə eybi var ki?
Axı bilirsən, çünki bütün layihələr sənin idi. Bütün iş nümunələri sənin üçün idi. Hər bir şey mənim adımdan tamamlandı. Mən bunları dedim ki, haçansa bir müşkül olmasın. Muhammed, sən nə danışırsan? Sən ya mən, nə fərqi var? Sənin adınla tamamlanıb ya mənim, nə fərqi var? Rəna. Bəli. Mən deyirəm, biz onun öhdəsindən gələ bilərik. Mən biraz qorxuram, mən... Qorxusu yoxdur, bacararıq. Niyə bacarmırıq ki, Allah bizə kömək eləyər? Atam deyir ki, Muhammedin ən yaxşı xüsusiyyəti odur ki, qəlbi pakdır. Elə ona görə də Allah həmişə ona kömək eləyir. Salam. Salam xanım. Bunları təbrik üçün göndərdilər. Haa, doğrudan. Üzərindəki kartları götür, gətir mənim otağıma, zəhmət olmasın. Baş üstə, Ləşkəri xanım bugün gəlməyəcək? Yox, biraz başı qarışıqdır, bugün gəlməyəcək. Necəsən? Yaxşısın? Can, bəli, bəli, mən də onun üçün təşəkkür məktubu göndərirəm, əlbəttə. Bəli, siz necə buyursaz? Qolunuz var? Yaxşı, sağ olun. Buyurun, gəlin. Cənab Keyvani, iki nəfər gəlib. Deyirlər ki, sizin köhnə dostlarınızdandır. Təbrik eləməyə gəliblər. Deyim gəlsinlər içəri. Mənim dostlarımdılar? Bəli. Adlarını demədilər? Dedilər, cənab Cəmali və cənab Rəfi. Cəmali, Rəfi... Mən tanımıram. Deyin, gəlsinlər içəri. Baş üstə. Cənab mühəndis, salamlar. Salam, cənab mühəndis. Bəh, bəh, salam. Necəsiz? Bir bunlara bax. Demədim yadındadır. Baxsan, bəh, yaxşısan. Heç bizi unuda bilə. Nə vaxtı görüşmürük. Necəsən? Nə var, nə yox? Yaxşısan, nə var, nə yox? Əkşiş, bu çox mədəniyyətlidir. Buna bir bax. Heç dəyişmədim. Sən özünə fikir Şok vermə. Şok oldum, Allah haqqı inanmağım gəldi. Hə, gəlin, gəlin, keçin. Gör bir, nə vaxtı biz görüşmürük. 10 ildir ki biz birbirimizi görmürük. Siz mən necə tapdınız, hə? Deyir, mən necə tapdınız. İndi daha səni tapmaq çətin deyil ki. Qəribə adamdır bu. İdarən, adın hər yerdə var. Təbrik eləyirəm, cənab mühəndis, təbrik eləyirəm. Otur görün, belə şeylər eləmə. Deyirəm, Həmid, bu Məhəmməd maşallah yaxşı işlər görüb, ha. Bu Məhəmməd əvvəldən işində düzgün adam olub. Bəsdir görək. Məlumdur da, ilin nümunəvi mühəndisi seçilən adamın işi düzgün olar. Elə bizim işimiz düzgündür. Yox, ha, kişi, sən də yaxşısan. Nə var, nə yox, özünüz yaxşısınız. Salamatçılıq, dünən peymanla idi, getdiyi qəzet aldıq, ilk səhifəni açdım, ikinci səhifəsi idi. Yox, yaxşı, dördüncü səhifə idi. Adını oxudu. Üçüncü səhifə idi. Adını gördük. Mükafat almağını da. Gəldik ki, iki kəlmə sənə təbrik eləyək. Təbrik eləyirəm, cənab mühəndis. Təbrik eləyirəm, mühəndis. Çək, kişi, 30-dur onu. Qalxıb deyir, cənab mühəndis, cənab mühəndis. Həm də səndə əhvalını soruşum. Həm də kefini soruşum. Hardasan? Nə edirsən? Səndən bir xəbər yoxdur. Heç nə şey. Elə sizin gördüyünüz bu işləri. Doğrusu da görürəm, xanım. Ləşkəri, qoy bir dəqiqə fikirləşim. Xanım Ləşkəri dayan. Xanım Ləşkəri. Öz adıdır. Xanım Ləşkəri ilə evləndin. 10 il olar ki, mən Rəna ilə evlənmişəm. 10 ildir? Oh, təbrik eləyirəm. Deməli, onda balacan da var, hə? Yox, ay kişi, uşaq hardan olsun? Uşaq bilirsən necə bahadır? Biz həmişə iş güclə məşğul olmuşuq. Və siz nə edirsiniz, hə? Heç, heç. Səncə bugün kimlər gəlmişdi şirkətə? Kimlər gəlmişdi? Bəlkə dedin? Mən nə bilim? Universitet uşaqlarından ikisi, Həmid ilə Peyman. Həmid və Peyman. Aaa, Həmid Cəlali və Peyman Rəfi. Hə? İşlərinin çox düzgün olduğunu düşünən uşaqlar. Afərin. Bizim şirkətin ünvanını haradan tapdılar? Bunlar mükafat xəbərini qəzetdən oxuyub təbrik eləməyə gəlmişdilər. Amma mən əminəm ki, onlar iş axtarırdılar. Yaxşı, sən nə dedin? Heç nə. Onlara dedim ki, sizə xəbər eləyərəm. Dedim, əvvəl sənlə məsləhətləşim, sonra onlara bir söz deyim. Sən necə istəyirsən, bundan sonra bizə çoxlu iş sifarişi gələcək. İşçi qüvvəsi də çox lazım olacaq. Amma onlar yaxşı işləyə bilirlər?
Əlbəttə, özümüz də başların üstündə olarıq. Çox yaxşı, əgər belədirsə olsun. Sən razısan? Olsun. Razısan, hə? Hə. Onda deyərəm gəlsinlər. Yaxşı, bu da sizin bir aylıq maaşınız. Buyurun. Zəhmət çəkdiniz, Məmmədcan. Bu nə sözdür? Çox sağ ol, əziyyət çəkməyinə razı deyildik. Bu nə sözdür, buyurun. Bilirsən, mən deyirəm, indi ilk maaşımı aldım. Bir dənə də yaxşı bir təklif eləyirəm. Heç biriniz yox deməyin. Axşam yeməyini restorana gedək. Peyman, bir də mənim sözümü kəssəm, mən bilirəm bir də səni. Aha, 10 il kişi elə belədir də. Çox yaxşı, həmin çox yaxşı. Gedirsən. Doğrusu, istəyirsinizsə, siz yedin, mən gələ bilmərəm. Çünki Rəna ilə getməliyim. Bu hər şey yox deyir. Al, sənin çəkmini istəmədim. Yox, yox, çək məsələsi deyir. Allah haqqı, Rəna ilə gedib klubun layihəsini hazırlamalıyıq. Ged onu çıxar, rədd elə. Bax, Həmid, mən indi başa düşürəm. Bunun sifətinə bax, gör nə gündədir. Bir bax. Yapışmısan, görürsən? Nə inirsən? Çox yorğun. 12 gecə gündüzün şovunda. Ay ki, yaxşı da, gəl gedək. Ay, tez gələrik. Mənim fikrim belə şeylər deyil. Mən Rənanın deyinməyindən qorxuram. Yaxşı, gəlmə, gəlmə. Özünə ziyan eləyirsən. Nə tər məsələ? Hara girmək istəyirdik, de. Dərbənddən çox xoşun gəlir də, hə? Elə deyil. Dərbənddən çox xoşun gəlir də, hə? Bədbəxsən. Ciyər kebabı. Qorxaqsan. Necə dələcəkdir? Yaxşı, bir dəqiqə, sakit dayanın. Qoyun mən də danışım. Heç imkan vermirsiniz ki, mən bir kəlmə danışım. Nə olub axı sizə, hə? Mənim gəlmək hövsələm yoxdur. Ah, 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 mən bunu sənə görə deyirəm. Sənə qurban olum. Gəl gedək. Gəl gedək, əhval ruhiyyəm də dəyişər. Mən də bir dəfə doğru söz deyib. O da budur. Həmid canım. Sən canım. Gəl gedək də. Gəlirsən ya yox, hə? Ürəyin oxuyuram. Gəlmək istəyir. Gəlmək istəyir. Müşkül yoxdur. Sənin qonağın olarıq. Hə, dur gedək. Gəl gedək, qalx. Qalx. Yaxşı. Bax belə. Gör necə oğlandı. Qəbul edirəm. Nə edə bilərəm ki? Amma açarı ver. Açar? Bayırda hava çox soyuqdur. Ona görə deyir. Verərəm. Bəlkə istəyirsən bayırda soyuqda dayanaq. Bu necə adamdır? Əgər vermək istəmirsənsə qoy. Biraz tez ol. Bir dəqiqə gözləyin. Cəld ol. Gözləyin, verirəm. Bax belə. Götür bunu. Xoşum gəldi. Bəli. Salam xanım. Salam əleyküm, yaxşı ki gəldin. Yorulmayasız. Təşəkkür edirəm. Gəl bax, çertyojlarını çəkmişəm. Əgər bunlar yaxşıdırsa, çərçiviyə salım. Aa, bu çox qəşəng idi, həqiqətən. Əladır, çox yaxşıdır. Amma qalan işi sabaha saxla, ramkalamağı da sabaha saxla, yorulmayasan, yaxşı? Məyər sənin işin qutarıb ki? Hə, işim qutarıb. Yaxşı, onda gedək evə. Evə gedək, amma sən bir zəhmət çək, taksi ilə get. Mən uşaqlarla bir fırlanıb qayıdıram. Uşaqlarla? Hə, həmin Həmid və Peymanla onların maaşını verdim. Sonra dedi, birlikdə gedək restoranda yemək yiyək, kişicəsinə. Belə. Kişicəsinə? Hə də, kişicəsinə. Gec gəlməyəsən, ha? Gec? Yox, mən 11 olmamış evdəyəm, narahat olma. Əgər istəmirsənsə, getmərəm. Çox yaxşı, onda lazım deyil, getmə. Yox, mən istəmədim ki, onların qəlblərini sındırım. Axı, ilk maaşları idi, ona görə. Zarafat eləyirəm, əzizim. Get, sənin üçün də xoş keçsin. Çox yaxşı, onda sən bir taksi tut, ged evə. Mən də saat 11-dən əvvəl evdəyəm. Yaxşı, sağ ol. Yaxşı. Xoş keçsin. Hələ yatmamsan? Salam. İndiyə kimi haradaydın? Uşaqlarla idim. Dedim axı sənə. Aha. Bir aydır. Həftənin 7 günü var. Onun 5-6 gecəsini dostlarınla keçirirsən. Heç vecinə də deyil. Elə bil arvadın yoxdur. Əvvəl saat 11-də evdə olardın. Sonra oldu 12. Bu gecədəki 2-də gəlmişsən evə. Deyirəm, bəlkə daha evə gəlməyəsən. Bu cür sənə daha rahatdır, elə deyil? Bəsdir, deyinmə. Mən deyinməyim? Sən daha ağını çıxartmısan. Boş-boş növcətləşib dava salma. Mən sabah işə getməliyəm, yorğunam. İşim də çoxdur, gedib yatmaq istəyirəm. Aa, Muhammed, dayan. Dayan, mənə cavab ver. Sənin işlərinin mənasını başa düşmürəm. Paltarlarını iynə, siqaretin qoxmuş iyi gəlir. Heç məlumdur, sən bu dostlarınla hara gedirsən, nə inirsən? Sən nə düşünürsən, hə? Fikirləşirsən ki, bunlar məni narkoman eləmək istəyirlər? Allah haqqı yox. Yox, heç də belə deyil. Sən fikirləşdiyin kimi deyil. Mən dostlarımla gəzməyə getmişdik. İndi onlar bir siqaret çəkdilər. Mənim də paltarlarım iyi tutdu. Bu mənim günahımdır məyər, hə? Rəna, bu işlərdən əl çək. Mən 10 ildir ki, gecə gündüz it kimi sürünürəm. 2 saat özüm üçün yaşaya bilmirəm. Bəsdir daha, yorulmuşam.
Məyər mən yorulmamışam? Axı mən də 10 ildir ki sənlə bərabər işləyirəm. Məyər yaxşı olar mən də sabahdan desəm ki, mən dostlarımla danışmışam, özüm üçün yaşamaq istəyirəm, özümlə məşğul oluram. Yaxşıdır? Nə müşkülü var ki? Əlbəttə, heç bir müşkülü yoxdur. Bax, çətinliyimiz budur ki, biz hər gün birlikdə işləyirik, bir-birimizin üzünü görürük. Bu da sənin məndən boş-boş deyinməyinə səbəb olur, Rəna. Muhammed, mən boş-boşuna deyinirəm? Axı, sən niyə belə tez inciyirsən? Mən özümüzə görə deyirəm, mən və sən bir müddət bir-birimizdən uzaq olmalıyıq. Yoxsa nəticəsi davadalaş olacaq. Sonrası da ki, bacın gel, həftə sonu şimalı getmək istəmir. Sən də onlarla get. Mən səfərə gedim. İndi mən problem oldum. Bura bax. Sən evdə tək qalıb nə etmək istəyirsən axı? Necə qərib adamdır. Axı, niyə başa düşmək istəmirsən? Mən bu evdə qalıb nə etmək istəyərəm? Mən özümüzə görə deyirəm, bu həm sənin üçün yaxşıdır, həm də mənim üçün. Biz bir müddət bir-birimizdən uzaq olmalıyıq. Mənim sözümdən qətiyyən incimə. Mənim dediklərim yalnız həqiqətdir. Muhammed! Muhammed. Bəli, bəli. Sənin üçün səbzi plov hazırlamışam, soyuducuya qoymuşam. Düyünü istə eləmək istəsən, mütləq qazın üstündə istilə edərsən ki, yumşalsın. Başsa. Sənin üçün paytaxt salatı da hazırlamışam, meyvələri də yuyub soyuducuya qoymuşam. Bəli. Daha qoy görüm nə etməliyəm, daha. Daha heç nə, o Allah bəndələrini qapının ağzında soyuq vurdu. Buyurun, xahiş edirəm. Hə, gedəndə qazı mütləq söndürərsən, yadımdan çıxmasın ha. Rəna, Rəna, mənim 30 yaşım var, uşaq deyiləm ki, mənə bu qədər nəsihət verirsən. Ora ki gedirsən, heç naxda fikirləşmə, yalnız çalış, yaxşı istirahat eləyə biləsən. Yaxşı. Bunu mən gətirərəm, buyurun. Nə oldu? Muhammed. Özündən müğayət ola. Yaxşı, baş üstə. Sən də özündən müğayət ol, əzizim. Amma bilirsən, niyə uda bilmirsən? Niyə? Çünki udmağa layiq deyilsən. Hey, güldüm. Bax, 3 saniyədən sonra topu səndən alıram. Uşaqlar, baxın, görün, nə tapdım. Heyvan, aparatın simi yoxdur. Doğrudan? Yox, zarafat eləyirdim. Ay, kişi, burada, Həmid. Qoy oynayaq da. Al, al. Ay kişi, necə qərib adamdır. Buranın hamısını alt üst elədin. Al, al. Canın sağ olsun. Hələlik Məhəmmədin eşqi var. Özüm peymanda olsun. Hə, Əhməd, vur, vur. Məhəmməd peymanı bir dəqiqə tut. Hə, Məhəmməd peymanı səbrilə, ay kişi, səbrilə. Elə bir göz evinizdəsiz. Hə, biraz cəld ol. İndi sən başlayırsan. Bax, belə. Söz verirsən, nə olacaq? Amma mən söz verirəm ki, bu gecə mən uda bilən olmayacaq. İnanmıram. Cavab vermir. Yox, cavab vermir. Evə zəng vurdun? Hə, evə də zəng vurdum. Nigaranlıqdan daha ölürəm. Nigaranlığa ehtiyac yoxdur axı. Yarım saat əvvəl onunla danışmadım. Dedi, başım ağrıyır. Yəqin yıxılıb yatıb. Başqa bir şey istəmirsən? Yox, əgər yuxun gəlirsə, mən sürüm. Yox, özüm sürərəm. Salam Leşər xanım, xoş gəlmişsiniz, necəsiniz? Qohumlar yaxşıdır? Həmidcan, Həmidcan, Leşər xanım. Salam əleyküm, salam. Necəsiniz? 10 dəfə demişəm məni səhər tezdən oyataq. Həmid, ayağa qalx, qalx ayağa. Leşər xanım, bağışlayın, bağışlayın.
Şirkətə getməliyik, daha başlayın. Sağ olun. Yaxşı uşaqlar, yaxşı yol. Özünüzlə müqayyət olun. Belə bir sifətdə gələ bilməzdin ki, onlar da belə çaşbaş qalmasın. Mütləq Abrahamızı aparmalıydın, hə? Üzün tökülsün, mən bura çatana kimi ağlıma min cür fikir gəldi ki, görəsən niyə telefona cavab vermirsən? Cavab vermədim, vermədim də. Mən 2 yaşlı uşağam ki, sən mənə zəng vurursan. Biz dünən axşam danışmadıq, səhər zəng vurmalı deyildin məyər? Mən bütün gecəni oturub telefonuna baxmalı deyiləm ki, zəng vurursan ya yox. Bilməmişəm, nə etməliyəm, sənə qulaq asmalıyam? Biz qayıtdıq, çünki xəstəxanadan Bəhmənə zəng vurdular ki, qayıdın. Mən də dünən axşamdan sənə nə qədər zəng vurdum deyim ki, qayıdırıq. Telefona cavab vermədin. Buna bir bax, buna bax gör mənim evimi nə günə qoyub. Mənim həyatıma gətirdiyim bu zirzibillərə görə məndən üzr istəmək əvəzinə həyasız-həyasız mənə cavab verirsən. Mən səndən üzr istəyim? Niyə səndən üzr istəməliyəm, hə? Nə üçün mən səndən üzr istəməliyəm? Mən səni borcu çıxarmalıyam. Sən kimsən ki, mən səndən üzr istəyim? İndi mənim həmyaşıdlarım birlikdə əyləncələrə, gəzməyə gedirlər. Birlikdə dolanırlar. Mən nə edirəm? Niyə hər bir elədiyim işə görə sənə hesab verməliyəm? Niyə, hə? Cavab ver mənə. Sənə neçə dəfə deməliyəm ki, sən onlardan fərqlənirsən. Onlar subaydılar, sən evlisən, sən bəzi işləri eləməməlisən. Sən ancaq gözləyirsən ki, mən bu evdən çıxım, sən dostlarını tökəsən bura. Buranı eləyəsən oyun yeri. Axı niyə? Adamlar evləndikdən sonra həyat yoldaşları ilə gəzməyə gedirlər, axmaq dostları ilə yox. Görüm, get dedim sənə. Mən səndən gəzməyə gedim. Axı mən səndən gəzməyə gedim. Mən küçənin o biri başına səndən getmək istəyəndə sən 2 saat uzadırsan. İndi mənlə yaşlı olan cavanlar öz boğçalarını çiyinlərinə atıb kimala piyada gedirlər. Piyada, başa düşürsən? Səndən bir dəfə səfərə çıxmaq istədim. Özünlə bir maşın paltar götürdün. Sənə bir şey deyirəm, qulaqlarını yaxşı aç. Həyatımın ən yaxşı 10 ilini sənə görə yaşamışam. Amma daha qurtardı. Bundan sonra özüm üçün olmaq istəyirəm. Azad olmaq istəyirəm. Cavanlıq eləmək istəyirəm. Əgər sənin həyatının 10 ili gedibsə, mənim də həyatımın 10 ili gedib. Əgər cavanlıq eləmək istəyirdinsə, bəs niyə evləndin? Səhv eləmişəm. Səhv eləmişəm. Səhv eləməyi belə bir zamanlar üçün saxlayıblar. İnsan hər bir elədiyi səhvə görə ömrünün sonuna kimi onun əziyyətini çəkməli deyil. Yaxşı. Yaxşı. Ziyanın yarısından qayıtmağın da xeyri var. Ha, ha, təsadüfən çox yaxşı bir şey xatırladın. Əlbəttə xeyri var. Mən və sən uşaq idik, bir-birimizdən evləndik. Başa düşdün? İndi böyümüşük, ağıllanmışıq. Bütün günü bir-birimizi didmək, bir-birimizin əsəblərini pozmaq əvəzinə oturub bir qərara gələrik. Bir-birimizdən ayrılarıq. Heç bir problemi yoxdur, qorxma. Mən ayrılmaq istəyirəm. Bəsdir daha. Əl çək məndən. Yaxşı. Razıyam. Gəl ayrılaq. Bəli. Bir-birimizdən ayrılırıq? Əladır. Əcəb. Yaxşı. Deməli, bir-birimizdən ayrılırıq, hə? Hələlik özümlə kiçik bir çanta aparıram. Paltar dolabına aparmaq üçün sonra gələrəm. Kiçik çanta? Əşyalarının içində kiçik çantan da var. Buyurun. Bağışlayın, cənab Keyvani. Bu məktubu elə indi sizin üçün gətirdilər. Nə məktubdu? Siz buyurun xanım, sizin burada işiniz var? Yox. Bağışlayın, soruşmaq istəyirdim ki, Ləşkəri xanım daha gəlməyəcək. Yox xanım, bilmirəm, bəlkə daha heç gəlmədi. Buyurun çıxın, səhərdən elə deyir Ləşkəri xanım, Ləşkəri xanım. Mən nə bilim gələcək ya yox, ged öz işinlə məşğul ol. Bağışlayın. Yaxşı, məndən nə istəyirsən? Siz bir zəhmət çəkib gedib ona deyin ki, bu işlərindən əl çəksin. Bu cür dava-dalaşlar, mehriyyə tələb eləmələr yalnız bizim işimizi bir az da uzadar. Necə yəni? Yəni mehriyyəsini vermək istəmirsən? Verərəm. Allah haqqı verərəm. Peyğəmbər haqqı, imam haqqı verərəm. 500 sikə mənim üçün bir şey deyil ki. Amma mən bütün bu pulu bir dəfəyə verə bilmərəm. Əgər belə olsa, gərək bütün həyatımı toplayıb xanıma verim. Belə şey olar? Dözsün, mən yavaş-yavaş ona verərəm. Vaxt versin, yavaş-yavaş ona verərəm. Yaxşı, niyə bunlar özün ona demirsən? Bacarmaram. Qorxuram, qorxuram ki, gedib onu görsəm, yenidən yumşalaram. Yenə də qayıdarıq əvvələ. Aha. Deməli, onda elədiyin işə hələ də əmin deyilsən? Əminəm. Niyə əmin deyiləm ki? O vaxt mən onunla evlənəndə, bütün bu məsuliyyət mənim üzərimə düşəndə, mənim ən cavan çağlarım idi. İndi mənim həm yaşıtlarım olan cavanlar heç indi evlənmək barədə düşünmürlər.
qaldı ki 10 il əvvəl. Özünün bu gününə və 10 il əvvəlinə bir nəzər sal. Əgər evlənməsəydin, indi səndə olanlar yenə də olardı. Bəli, siz doğru deyirsiniz. Bəlkə onda məndə indi olanların yarısı da yox idi. Mən Renanın yaxşılıqlarını inkar eləmirəm ki, atacan. Mən bir qərara gəlmişəm. Bilirəm, məntiqli bir qərardır, amma mənə kömək eləməyinizi istəyirəm, vəssalam. Siz özünüz düşündüyünüz bu qərara özünüz də əməl eləməlisiniz. Məni bu işə qarışdırmayın. Muhammed hətta özünə sığışdırmadı ki, sənə bir zəng vursun. Amma sən deyirsən elə belə, bəlkə düşünürsən ki, barışarsan, öz evinə işinə qayıdarsan. Hələli heç nə bilmirəm. Hər halda bu günlərdə ondan bir xəbər çıxmalıdır. Fərz elə ki, ondan bir xəbər çıxdı. Məyər yenidən barışacaqsan, əgər barışmaq istəyirdinsə, bəs niyə Mehriyəni tələb eləyirdin? Bilirsən, mən onu biraz qorxutmaq istəyirəm. Muhammeddir. Yaxşı, cavab ver. Alo. Salam. Necəsən? Yaxşısan. Nəyə görə? Yaxşı, hara? Gəlirəm, xudafiz. Nə dedi? Heç nə. Mənə dedi ki, gəl baş verən hadisələr barədə danışaq. Bu axşam evə gedib danışmağı qərarlaşdırdıq. Salam. Salam. Buyurun. Şam nahar yeməklərini necə edirsən? Bir təhər edirəm də. Bəzi vaxtlar bayırdan alıram. Bəzi vaxtlar da atam yerə gedirəm. Deməli, ata da bildi? Əvvəl-axır bilməli idi. Çayını soymasın. Heç vaxt fikirləşməzdim ki, öz evimdə mənlə qonaq kimi davranarlar. Elə fikirləşmə ki, sənin qarşında belə oturub, bu cür sözlər demək mənim üçün asandır. Mənim üçün də çətindir. Mən yalnız məntiqli olmamızı istəyirəm. Bəli, məntiqli olmaq. Bax, sən belə davranmalı deyildin. Mənim məqsədim heç vaxt dalaşmaq olmayıb, Rəna. Heç vaxt, qətiyyən. Mən bir söz demədim ki, məntiqli olaq. De. Bax, Rəna, sən yaxşı qızsan. Yaxşı? Mən də sənə çox hörmət eləyirəm. Bütün bu məndən birgə olduğun illər ərzində mənə dost kimi kömək eləməyini də inkar eləmirəm. Amma indi vəziyyət dəyişilib, mən və sən böyümüşük. Yaxşı və pis cəhətlərimizi müəyyənləşdirə bilirik. Səndən xahiş elədim ki, mənlə belə davranmayasan. Mən sənlə nə cür davranıram? Mən sənə... Bax, mən sənə demədim ki, bugün gələsən, bura oturub dava eləyək. Yaxşı? Mən sənə dedim ki, gəl birlikdə oturaq, qərara gəldiyimiz məsələ barəsində ağıllı şəkildə danışaq. Nə danışaq? Qərara gəlmədik ki, ayrılaq. Bəs danışmaq nəyə lazımdır? Nəyə lazımdır? Buna görədir. Mən səndən bu barədə ağıllı qərara gəlməyimizi istədim. Daha məsələni belə bir vəziyyətə çatdırmağını yox. Yoxsa Mehriyəmi səndən almamağımı düşünürsən? Yox, yox, mən belə bir söz demədim, Rəna. Mən Mehriyəni sənə verəcəm. Amma nə? Rəna, sən mənim həyatım barədə hər şeydən xəbərdarsan. Mən əgər sənin Mehriyəni bir dəfəyə vermək istəsəm, hər şey bir-birinə qarışar. Biz bir-birimizə əzab vermək istəmirik, hə? Elə deyil. İstəyirik. Mən dedim ki, gəlib burada oturaq, bir-birimizlə danışaq. Bu məsələni də öz aramızda həll eləyək, qutarsın, getsin. Mən sənin Mehriyəni verərəm, amma yavaş-yavaş, bir müddətə. Əgər istəməsəm, dalaşmaq istəsən, gedib məhkəmədə söhbət eləməyə məcburuq. Başa düşürsən, buna məcburuq. Məhkəmədə sənin üçün belə yaxşıdır, hə? Cavab ver. Muhammed. Əgər səndən bir şey soruşsam, düzgün cavab verərsən? Ha, soruş. Ürəyindən istəyir, soruş. Bu işdə kiminsə əli var? Axı, bu necə axmaq sualdı mənə verirsən? Heç kəsin bu işdə əli yoxdur. And içərsən? Rəna, sən nə deyirsən?
bilirəm, amma səndən bunu gözləməzdim. Deyirəm ki, sənə öz canıma, sənin canına və atamın canına and olsun ki, burada heç kəsin əli yoxdur. Müşkül məndədir. Bax, mən hiss edirəm ki, çox tez evlənmişəm. Mən əslində heç evlənməməliydim. Mən hələ uşağam. Mən istəmirəm səni öz oyuncağıma çevirin, başa düşürsən? Bax, mən əgər bu dünyada kimisə düşünmək istəsəm, səndən daha yaxşısı yoxdur mənim üçün. Allah haqqı, sənin canına and olsun. Düz deyirəm, mənim sözümə inanmırsan? Hə? Mən həmişə inanıram ki, sənin ürəyin safdır. Ancaq bu işlərin mənasını başa düşmürəm. Sənin çətinliyin nədədir? Çətinlik mənim özümdədir. Özümlə problemim var. Başımı itirmişəm, başa düşürsən? Mən elə bir yerə getmək istəyirəm ki, tək qalım. Başqa bir məsələdən söhbət belə gedə bilməz. Yaxşı, qoy mən də yanında olum. Bu 10 ildəki kimi. Bəlkə mən sənə kömək eləyə bildim. Bax, Rəna, mən sənin yaxşılıqlarını və köməklərini heç vaxt inkar eləmirəm. Amma bu dəfə fərqlidir. Sən Allah, mənə əzab vermə. Yaxşı. Mən mehriyəmi sənə rahat olan şəkildə bölərəm. Sağ ol. Ancaq mən də səndən bir şey istəyirəm. Nə? Yadındadır, biz səndən evləndikdən sonra ilk getdiyimiz yer hara idi? Yox, hara idi? Məşhəd. İmam Rıza ziyarətgahı. Aha, hə, düz deyirsən, Məşhəd idi. Gedərik Məşhədə, sonra da nə istəsən eləyərsən. Yaxşı, gedərik. Amma özün də başa düşürsən ki, səfərə getmək problemi həll eləmir. Gedərik. Həftə sonuna 2 bilet alarsan. Ancaq yadından çıxmasın ki, 2 ayrıcı otaq da sifariş elə. Bilet alandan sonra mənə xəbər eləyərsən. Baxırsan, elə bil beşdəsən. Bilirsən, Həmid bilir. Çox enerjili bir oğlandı. Sonra maddi vəziyyəti də əladır. Əla. Bax, İranda olan mühüm nümayəndəliklərin yarısı bu adamındır. Məhəmməd, belə bir şey eləyərik. 3 nəfər gedib danışarıq, marketin layihəsinin hazırlanması. Sonra bu da bir səfər işi olar. Düz demirəm? Əla olar. Fabrika var? Ay, kim olaq yaxşı. Ki, gələ bilmərəm, Məşhədə getmək ərəfəsindəyəm. Rəna ilə getməliyəm, bu da biletlər. Xanım Rəsuli gedib alıb. Görürsən? Ay Allah. Bu xala-xala oyunu nədir daha? Neyinirsən? Boşamaq istəmirsən? Yaxşı, qutar geçsin də. Bilmirəm. Tuturub ki, səfərə getməliyik. Ay, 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 ay. Gördün? Sənə dedim, bu Məşhədə gedib gələndən sonra yenidən əl-qol uzanacaq. Bu adam olmayacaq. Mən özüm də getmək istəmirəm. İki ayağını bir başmağa diriyib ki, əgər Məşhədə getməsəm, mənlə Məhriyə məsələsində sənlə razılığa gəlməyəcəm. Yaxşı da Məhəmməd, nə olun məyər? Gələn həftə gedərsiz. Gec olmaz sizin ki. Sizin bu ziyarət səfərinizə hər həftə getmək olar. Amma bu adama deyə bilmirik ki, qonaqlığın bir həftə sonraya salsın. Deyə bilərik. Yox, valla. Yaxşı deyil, pisdir. Bilmirəm, bilmirəm. Qorxuram, problem yaranar. Daha qarışdırıram. Ayağını kənara çək, çək, kənara. Əl çək. Bax, Məhəmmədcan, telefonu dəstəyini götürürsən, zəng vurursan, çox sakitcə, soyuqqanlıqla deyirsən ki, mən bir iş səfərinə getməliyəm. Bax, belədir. Deməyəsən, şimala getmək istəyirsən, ha? Dey, nə bilim, Bəndər Abbasa gedirsən. Başa düşdün, telefonu ver. Hanı telefon? Həyatında bir dəfə də olsa kişi ol. Nömrəsini de. Nömrəsini de, zəng eləyək. Alo, salam. Sağ ol, yaxşıyam. Mən sabah üçün çantamı yığıram. Muhammed, yenidən oyun çıxartmağa başlayırsan, ha? Hansı iş qərarı? Həftə sonu işə getməlisən? Elə danışırsan ki, güya harda işlədiyini bilmirəm. Sənin işdən xəbərin yoxdur. Yox, sən qulaq as. Əgər oyun çıxarırsansa, bu başqa məsələ. Əgər belə deyilsə, mənim üçün bəhanə axtarma. Məlumdur ki, əsəbləşməliyəm də. Yəni, mənə görə bu iş qərarını təxirə sala bilməzsən? Yox, öz-özünə belə şeylər fikirləşmə. Çünki mən səndən çox şey istəmədim. Yaxşı. Çox yaxşı. Sabah görüşərik. Muhammed idi? Bəli. Sabahki səfəriniz alınmadı? Yox. Zəng vurub ki, mənim bir işim çıxıb, onlar gələn həftə gedək. Mən də ona dedim ki, yox. Sabah şirkətə gedəcəm ki, birlikdə gedək. Qoyardın gedib işi ilə məşğul olardı da. Niyə oyun çıxarırsan?
hansı iş? Heç bir şey yoxdur, o mənlə oyun oynayır. Yaxşı, bəs onu indi Məşhədə nə üçün aparmaq istəyirsən? Çünki nəzirim var. Rəna, mənə bax. Muhammədlə səfərə çıxmaq heç nəyi dəyişməz. Bu, onun səhvini başa düşməsinə bir səbəb olmayacaq. Bilirəm. Bütün bunları bilirəm. Amma təkcə əlimdən gələn iş budur. Neyim? Salam. Salam. Nəyəcək bu tərəflərə? Sağ ol, təşəkkür edirəm. Görüşməyəmə şadam. Çox sağ ol. Cənab Kirmani otağındadır. Yox, cənab Rəfi və Cəmali ilə getdilər. Ara getdilər. Vallah, mənə heç nə demədilər. Amma mən onların sözlərinə belə başa düşdüm ki, deyəsən, şimala bir nəfərin villasına qonaqlığa getmək istəyirlər. Şimala getdilər? Nə vaxt? Bir saat olar ki, yola düşdülər. Yalan deyirsən, hə? Sənə deyib de yoxam, hə? Yox, yox, Allah haqqı düz deyirəm. Ləşkəri xanım, Ləşkəri xanım, biraz bundan için halınız düzələr. Mən özüm də gedib sizin və cənab Kirmani üçün Məşədə bilet almışam. Heç bilmirəm birdən-birə nə oldu. Siz birlikdə Məşədə getməli deyildiniz. Məncə yollar bağlıdır. Ay alim kişi, bilirəm yollar bağlıdır. Deyirəm, niyə bağlıdır? Məhəmməd, görürsən, nə deyir bu? Fikir vermə, get o adamdan soruş, gör nə olur. Birdən yoxlama filan olmaz. Yoxlama, hər nə inəmişik ki? Uşaqlar, düz oturun, gəlir. Cənab, salam və rəhmətullah. Axşamınız xeyir. Salam, nəyə? Salam. Salam. Yolda hadisə baş verir. Bəli, dağ uçub yolu bağlayın. Yəni, heç yol yoxdur, gidək. Qayıtmalısı. Bəli, fırlanmalısı. Məhəmməd, nəyini? Nəyini edəcəksən, get fırlan. Mən deyirəm, fırlanmayaq. Bax, mən bu yolu tanıyıram. 100 metr yuxarıda köməkçi yoldu. Arxayın olun. İndi nəyini? Əminəm buna. Nə işləyir? Köməkçi yoluna gedirik. Köməkçi yoluna. Həki, sən başımı arxaya çək. Bir dəqiqə, mən biraz arxanı görüm bəs. Birdən o yolu gedir, bitər ya. Atamız yox, həki, arxayın oldu ha. Hə, bu düz deyil. Bu yolu 1000 dəfə birlikdə getmişik. Köməkçi yoluna gedir, bitərik, bədbəx olaraq. Gəl qaydaq. Lazım deyil. Uşaq, sən nədən qorxursan? Qəm çəkmə. Bu yollar tanrısıdır. Təxminən 60 stəkan çay süzdük bu ağaya. Bu arada çayçı olduq. Bax, Peyman, səni burada düşürdürəm. Şirkətə qayıdıb şirkət işlərində məşğul olarsan, ha? Yaxşı, al çayını iç. Yaxşı, gəl, istəyirsən. Ver mənə. Ver mənə gör. İç, al. Hey, əmin! Qardaş, qalq görək. Yaxşısan, hə? Həmin, biz bədbəxt olduq. Məhəmməd, gəl yuxarı. Gəl otur. Nə inəmək istəyirsən? Gəl otur.
Ne demek istiyorsan? Uzun kulak olma. Heç kəs bizi görmedi. Qaydır qasa sola, qaydırın. Mən getməyə qoymaram. Dedim gel arxaya. Sən nə bilirsən, indi 100 dənə sahib tapılır. Axmaq burada donar, soyuqdan donar. Cəhənnəmə donar. Əgər ölsə bilirsən, nə olar? Mən getməyə qoymaram. Başa düşmürsən? Sənə dedim, əl vurma, gel arxada gizlə. Get də, lənətə gəlmiş. Ax. Sen görürüm. Gel buraya. Hara gelirsen. Dayan. Hara gelirsen. Şuna kumak başına. Eğer bu ölse gör senin başına ne geleceğin? Burada bir lafı gitme olmaz ahı. Başının sahibi sensen. Dayan görürüm ne geletirmek istiyorsan. Hemi. Zehri var Hamit. Gelin çinçek görürüm. Thank you.
edəcəksən. Mən... Mən yolda yalnız gəlirəm.